Azərbaycanın Xəzər dənizindəki ərazi sularında beynəlxalq ordu oyunları 2022 yarışları çərçivəsində Dəniz Kuboku müsabiqəsinin açılış mərasimi keçirilib. Yarışda Azərbaycan, Rusiya, İran və Qazaxıstandan olan 4 komanda iştirak edib. Yarışın keçirilməsində əsas məqsəd iştirakçı ölkələrin silahlı qüvvələrinin şəxsi heyətinin döyüş hazırlığının artırılması, təcrübə mübadiləsi və hərbi qulluqçular arasında dostluq münasibətlərinin yaradılmasıdır. Dəniz Kuboku müsabiqəsinin yüksək səviyyədə keçirilməsi üçün liman körpüləri, təlim məşq kompleksləri və digər təlim mərkəzləri tam hazır vəziyyətə gətirilib. Bizim dənizçilər çox yüksək professionallıq, ondan sonra peşəkarlıq nümayiş etdirərək, bütün çalışmalarda birinci yer tutaraq dəfələrlə yüksək yerlərə nail olmuşlar. Bu ildə rəhbərliyin qərarına əsasən Dəniz Kuboku 2022 Azərbaycanda Bakıda keçirilməsinə qərar verilmişdir. Dənizdə və sahil təlim mərkəzlərində yarışlar başlayacaqdır. Dəniz Kuboku müsabiqəsində hərbi dənizçilər artilleriya atışlarının yerinə yetirilməsi, gəminin dayanıqlığı, uğrunda mübarizə və xilas etmə hazırlığı, dəniz hazırlığı üzrə mərhələlərdə güclərini sınayaraq birincilik uğrunda mübarizə aparacaqlar. Elşad Bayramoğlu, Rüstəm Abdullayev, Şəlalə Qəşirinova, ATV Xəbər.